Full Maxo. Şöylə xanım, gözün aydın olsun. Sağ olun bacım, sağ olun. Bəy anası, canım mənim, gözəlim mənim. İnşallah ki, gözlərin güldürsün gələn gəlin də. Ya Allah, amin ya Allah, amin. Əziz tamaşaçılar, bizim səbəbkarlardır. Hansı ki, bax bu günləri qardaşımızın toyu olacaq və onu dünyaya gətirib boya başa çatdıran ata, anadır ki, inşallah. Yəni bütün arzuları həyata keçsin. Necə ki, kişi... Arzum bu idi ki, qızımın toyunda biraz basa-bas çıxdı, sizi gətirmək. Allahın köməyi, Allah hamına razı olsun. Mənim qalan da olacaq da. Sağ olun. Maşallah olsun. Çünki bax sizin bu günləri bu mehribançılığınız bir örnəkdir. Bir daha deyirəm, hər zaman mehriban olan cifləri biz çəkirik. Bir-birlərinin sözünü deyirlər, bir-birlərinin sözünü eşidirlər. Bax belə hər zaman belə olasınız. Xoş gəlmisən. Həmişə sən gələsən. Sən gözəlim. Sağ olun. Allah razı olsun gözəlim. Həmişə balalarınızın toyunda hamınızın. Sağ olun. Heç inanmazdım kəntimizə rastımıza gələrsiniz. Canın ağrımasın həmişə toylarda. Amin. Sağ ol gözəlim. Allah kömək olsun. Sağ ol. Bir də deyirəm, inanmazdı kəntimizdə rastımıza gələrsiz. Təranə xanım, qohumsan mı, aşbazsan mı? Yox, qonşuyuq, kömək edirik. Bu nədir? Ət. Deyirəm, sən deyirəm, evin tükürsün, görmürsən nədir? Yox, deyə bilmərik ya. Hansı yeməyindir? Bozbaşın. Ay, sağ ol. Əvvəla xoş gördük bütün qonaqlara, xoş gördük deyirik, salamlayırıq. Və xoşbəxt əlamətdar bir anlardır ki, Space telekanalında gedən sevimli verilişlərimizdən biri Banu verilişinə əməkdaşları bizlərlədir və onun da şah əvəzsiz aparıcısı Günel xanım bizlərlədir bugün. Qadın ismətli kişi gələsə Günel xanım, alqışlar gəlsin bir dənə, xahiş edirəm. Var olun ki, bizim Kaçmaz rayonunda gözəl xeyrişlərimizdə bizi unutmursunuz, verilişlərimizdə də bizi, necə deyirəm, çəkirsiniz, işıqlandırırsınız efirdə. Təşəkkür rayonumuzun adından, cəmatımızın adından və musiqiçilərimizin adından bir daha sizlərə xoş gəldiniz deyirik. Eş olsunuz Günel xanım və bağlı verilişi nə qədər siz varsınız, o qədər var olsun. Sağ olun. Çox sağ olun. Thank you.
Elvin bəyimizin qardaşı. Xoş gəlmisiniz. Allah bugünkü günü bütün olmayan qaplardaş bu şad günə necə bir seviniriksə, Allah təala bütün hər bir insana nəsib etsin. Allah təala olmayanlara nəsib etsin. Gözün aydın olsun gözəlim. Xoş gəlmisən bu evə. Çox sağ olun. Siz də xoş gəlmisiniz. Mən də həqiqətən sevinirəm, çox sevinirəm. Çünki mən İsmail qardaşım yoxdur, o mənim bir qardaşımdır. Allah onu xoşbəxt eləsin. Tərsən qız? Yaxşıyam, əla. Ey canım mənim. Bir dəfə qaynana olmusan, düzdür? 2 dəfə. Bu 3-cü dəfədir. Bir dəfə gəlin qaynanası olmusan, bir dəfə kürəkən qaynanası olmusan, indi 2-ci dəfə yenə gəlin qaynanası olursan, hə? Mənə bax, gəlinlər bir eşəcək səni təhliyəcək şişdə olanda. Heç nə olmayacaq. O da mənim balalarım, qızım. Gəlindən övlad olur yəni? Heç nə olmur. Nə bilim, vallaha, neçə nəfərdən soruşmuşam, deyil, gəlin elə gəlindir. Yox, ona, o da baladır. O da bir ananın qızıdır. De görüm, gəlinlərini özün sevmisən, sonra oğlanların sevib, yoxsa oğlanların sevdiyini almışsan, gətirəndən sonra özün sevmisən? Oğlanların sevdiyini almışam. Özləri xoş olsun, mehriban olsunlar. Ay canım, heç belə etiraz eləmədin, yaxın, uzaq demədin, hə? Elə kim istədilər, onu da aldı. Mehriban olsunlar. Elə. Və bildiyimə görə də Elvin səni Sumqayıtdan oğrayıb gətirib, yoxsa Bakıdan? Sumqayıtdan oğrayıb gətirib və bayaqları xanıma deyirəm ki, gəl təbrik elə, deyir yox, həyat yoldaşım gəlsin, ömrümün yaraşığı gəlsin, aşkım gəlsin, sonra deyir, ikimiz bir yerdə müsahibə verək. Allah sizdə var eləsin, gəlin lovuz var olsun, çox sağ olun. Sizə təşəkkürümü bildirirəm, minnətdaram, Allah sizdən razı olsun. Gəlinlərin ikisini uzaqdan gətirmisən, edir görün, bu bir qaynana siyasətidir, yoxsa? Hə? Hər yəni, gəlin anadan uzaq olsun, biraz qulağın dinc olsun. Yox, valla, qismətləri elədi. Tez-tez qeyb gəlməsinlər. Yox, tövbə yox, qismətləri elədi. Düzdür, qismətdən artıq yemək olmaz, düz deyir. Vahid kişi qonşun idi, yoxsa uzaq idi? Uzaq idi. Kişin, hardan gətirdin qızı? Quban qəşər şəhərindən. Sən burada, o orada, harada gördün belə? Qohumu. Qohumu, Əminə vələri. Allah cəmi olana rəhmətli, rəhmətli bibim. Bibi düzüb qoşub. Bibim. Amma bibinin də aldığı doşab bal çıxıb, hə? Bəli, bəli, bəli. Mən fəxr edirəm. Yəni, deyirsən ki, şükür Allaha ki, qismətim taliyim şöylə ilə barışıb, düzdür, şöyləyə yazılıb. Məsələn, üzrəsəm dönüb-dönüb xalqımla, bəlkə ola bilər ki, məhzəhb başlaşırlar. Şeyx Şamildən soruşurlar ki, səni Şeyx Şamil kimdir? Deyib, həyat yoldaşım. Evə niyə? Evə gələndə yoldaşım ayaqa qalxıb və uşaqlar buna baxıb qalxıb. Qonşular da ona baxıb, xalq ona baxıb, ona görə mən Şeyx Şamil olacaq. Bəli, mən həyat yoldaşım. Mənə uşaqlarım arasında hörmətlədi, uşaqlarım da mənə hörmətləyir, qonşularım da mənə hörmətləyir, qonum əqrəbəm də mənə hörmətləyir. Mən həqiqətə hamını fəxr edirəm. Mən o qazaq nənələrindən eşitmişdim, mən Axsafa, qazaq, onlar yəni çox gözəl axı sözlü söhbətli nənələr olur. Gözəl deyir ki, qadın deyir, kişini vəzir deyilər, rəzil deyilər. Hə, maşallah olsun ki, amma ki, bizim xanımlarımız var ki, kişini paşah eləyir. Həqiqətə mən fəxr edirəm. Mənə bax. Kişi deyə görüm, əvvəlindən belə cəh-cəh vurur, qədir qiyməti bilir, yoxsa bir balaca belə yaşlanandan sonra qədri bilib ki, ay aman, aidat, sən demə. Baxıram kişinin gözünə, kişinin gözünə baxıram, sən işarə eləmir, deyə görüm. Yox. Əvvəlindən belə də yoxsa, yoxsa belə bir balaca belə 50-yə keçəndən sonra. Yox. Əvvəldə mehriban ol elə. İncitməyib səni? Yox. Sağa sola baxmayıb? Yox. Qısqanmamısan cavanlıqda? Yox. Onu əvvəldən başa düşmüşəm. Nəyi başa düşmüşsən? De görüm. Mehribançılığı. O əvvəldən olmalıdır elə şeylər. Cavanlıqda yəni mehriban, bir-birinizin qədrini bilməlisiniz. Yəni, sağa sola baxmağı yoxdur kişinin. Yox. Thank you.
Şevda gözün aydın. Sağ ol, çox sağ ol. Xoş gəlmisiniz. Sağ ol, sağ ol. Halal olsun sənin tərbiyənə. Belə deyim ki, yəni ananın sizə ümumiyyətlə verdiyi, ananın atanın sizə verdiyi tərbiyəyə maşallah olsun. Çox sağ olun. Xoş gəlmisiniz. Qonaqpərvər, çox diqqətli, çox tərbiyəli ailəsiniz. Maşallah. Sağ olun. Xoş gəlmisiniz. Mən də qardaşımı təbrik edirəm. Atamın, anamın göz aydın olsun. Bütün subaylara qismət olsun. Xoş gəlmisən ay qudam, ay qudam, ay qudam. Gəlişindən çox şadam, ay qudam, ay qudam. Çox olmuşam bu axşam, ay qudam, ay qudam. Gəlişin oldu bayram, ay qudam, ay qudam. Sən evimizin bəzəyisən, bəzəyisən, ay qudam. Bayramalısız toy olub. Qızımın qaynatası, körəkəm, qızım, qızım qaynatası, bu nəvə. Qızın qaynatası ne deyirsən? Niyə demirsən qudam? Ya quda olmaz, qohum. Hə, qohum. Ha, qohum. Yəni qudadan da belə, möhkəm, hə? Doğma. Doğma, bəlidir. Qəşəng. Xoş gördük. Sağ ol, sağ ol, çox sağ olun. Bu xoş gündə mən də qohumuma, necə deyirlər, evində həmişə şadlıqlara yığışaq, həmişə ona uzun ömür, can sağlığı, ailəsinin, o necə deyirlər, oğlunun, o da onun qızıdır gətirdiyi gəlində, onların üstündə də həmişə əli əksik olmasın, həmişə böyüklüyünü bu evdən itirməsin. Biz də onun sayəsində həmişə bura gəlib gidək, qapısını həmişə xoş günləri açaq. Siz də xoş gəlmişsiniz, Allah kömək olsun, Allah sizə min ömür, can sağlığı versin ki, gəlib belə şadlıqlarda iştirak edirsiniz, bizi necə deyirlər, sevindirirsiniz, belə mələk istəyirəm. Təşəkkür edirəm, çox sağ olasınız, mən Quda deyəcəm də, çox sağ olun, ay Quda. Allah xoşbaxt eləsin. Sağ olasın. Deyirəm, qaynına, qaynatana əl getirdin mi bu toyun səzi sorağa çıxanına? Gücümüz çatanlar axı. Yoxsa dedin ki, sizdən qız almışam, siz mənim nazımı çəkin. Yox. Yox. Balandan görəsən. Sağ ol. Sağ olasın. Gözəl bacı, bacının ürəyi belə deyir də sinəsinə sığmaz, düzdür, qardaş toyudur. Gözün aydın olsun. Sağ ol, çox sağ ol, xoşbəxt olsunlar. Amin inşallah, balandan görəsən. Sağ ol. Qaynana gecikdirdi səni belə qardaş toyuna, ha? Yox. Yanında kəsirib dayanıb ki, ayrı söz deməyəsən. Zarafat edirəm, hər zaman xonçalı olasın. Sağ ol, çox sağ ol. Xoşbəxt olsun. Sağ ol. Boğazın niyə quruyur? Qaynanan qorxusundan. Hə, yanında da ona görə. Gerçəyim mənim. Gözəlim, xoş gördük. Sağ olun. Siz də xoş gəlmişsiniz. Həmişə toylarda, şadlıqlarda. Bütün subaylar üçün olsun. İnşallah sevda üçün olsun. Allah mübarək eləsin. Allah xoşbəxt eləsin. Oğullu qızlı olsunlar. Bax, şöylə yanındadır. Dəvərləsin. Nətər qudasınız. Lap əla. Allah xoşbəxt eləsin. Bəxtəvər olsunlar. Oğullu qızlı olsunlar. Bütün subaylar üçün olsun. Allah mübarək eləsin. Şöylənin ürəyi istəyəndə qızı görməyə tez gətirirsən, yoxsa ləngidirsən ki, biraz ürəyi üzülsün. Özüm göndərirəm tez-tez. Doyunca görsün, yaxın yerdir. Buradan almışıq ki, rahat imkan olanda gəlib gedə bilsin. Zəngəliyib arada deyirsən mi, qaynanan sənətər baxır? Yoxdur, ay tövbə, yaxın. Məndən qalan anadır, o da anadır. Elə, gözəl, nə gözəl. Xoşbəxt olsun, yarı yanlarından olsun. Qəstumu geyirli, əziz qardaş nə olur, qəstumu geyirli. Bu toyda bundan sonra mənim bibim sevindi. Bu toyda bundan sonra mənim bibim sevindi. Bibimizə, bibimizə, canısa bu son bibi. Canısa bu son bibi, nasıl nələr ətizə. Bir bu da bu son bibi, canısa bu son bibi. Canısa bu son bibi, nasıl nələr ətizə. Bir bu da bu son bibi. Məclisin alsaq qalır. Allah xoşbəxt etsin. Öyün tikisin, gözün nə qalıb kamerada, onu qəşək öpdü, ana. Bax belə. Kişi səni bağrına basır, səni itəliksə kameraya bağırsan. Məclisin alsaq qalır. Həmcə buradayım mən. Nədə həmcə Allah, hamısı bilir ki, mən nə tərədəmam. Allah tala hər bir qapıda şadlıqlar qismət etsin. O günlər olsun ki, nəvədən görsün. Kəntin bir-birinə ünsiyyəti böyükdir. İstəyirlər ki, bir-birinə ünsiyyətdə olsunlar. Üçün, dördün bütün məclislərimdə ağsaqqallıq eləyib. Gözəl. Ağsaqqallıqdan əsqi olmasın. Amin Allah. De görüm, qızın cəhizləri gəldi mi gözəlim mənim? Gəlib, əm.
De görüm orada adət necədir? Qızın cəhizlərin kim gətirir? Oğlan evi gedir gətirir, yoxsa elə qız evi özü maşın tutur gətirir? Qız evi gətirir. Hə? Maşın sizdən olmur? Yox. Elə özləri gətirirlər. Bax, evi bəzədilər, düzədilər, hə? Şöylədən, vahiddən umacaqları oldu. Ev bəziyən. Vermişim. Mani, mani. Mani, mani. Verdiyinə razılaşdılar, yoxsa dedilər üstün düzəl? Razıldı oldular. Və hünərlərinə də qız bizə gəlir, hə? İndi olarmı ki, cəhizləri çəkək? Çək. Hər vaxtın xeyir Azərbaycan, hər vaxtınız xeyir dünya Azərbaycanlılar. Hər vaxtınız xeyir olsun sevimli kanalın, sevimli tamaşaçıları. Siz sevimli kanal olan Space-in efirində Banu verilişinə baxırsınız. Kişi biz haradayıq? Xaçmazların yeri güc kəndində. Kimin qapısındayıq? Vahid önün qapısında. Aha. Vahid və kimin qapısında? Şöylənim. Ay sağ ol, bəstədə kişmiş. Eşk olsun, eşk olsun. Gecəyum gözlərini xəyalına gəlim gedim darıxıram heç olmasa bir üzünü görüm gedim alacağın bu cansa onu sənə verim gedim. Baş sponsorumuza təşəkkür məqamıdır. Final damağımızın dadıdır, toylar yaraşığıdır və tamaşaçılar gözəl qonşu olan, belə ki, sadiqlikdə, etibarda, tayı bərabəri tapılmayan gözəl Tərifə xanıma da mən istəyirəm ki, final çayından hədiyyə verim. Belə ki, Şöylə xanım onu tərifləyir, o da Şöylə xanımı tərifləyir. Bax, burada belə, bax, ev qonşusudurlar, maşallah olsun. Gözəl Tərifəm, bax, bu çay sizin olsun. Sağ olun, çox sağ olun. Eviniz gəlimli, gedimlidir. Çox qonaqlı, qaralıdır da. Hə, bu final çaydan dəmləyin, qəşək. Daha çox qonaq gəlsin. Ətrindən daha çox qonaq gələcək. Təşəkkür edirəm. Çox sağ olun. Xoş gəlmişsiniz kəndimizə. Təşəkkür edirəm. Sağ olun. Belə, final damağımızın dadısan, sən toylar yaraşıqsan. Yaxşı ki, varımızsan, ətirlisən, dadlısan. Belə əziz tamaşaçılar, sponsorumuza təşəkkür məqamıdır. Belə ki, sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Və mən də əziz tamaşaçılar, gözəl baldıza, şirin baldıza bu sun hədiyyələrindən verim. İnşallah ki, o gün olsun ki, elçi daşın üstə otursunlar. Şöylə onun cəhətində sun qoysun. Bax, bu sun salfeti sənin olsun. İpək zərifliyindədir gözəlim mənim. Sonram sundan olan, bax, bu yeni qablaşdırmada olan yenə də bir qutu dəsmaldır. İpək zərifliyində tamaşaçılar yeni qablaşdırmada bizə təqdim olunur. Şəhərimizin marketlərindən biz ala bilərik. Buyur Seba, bu da sənin olsun gözəlim. Və ən əsası sundan olan, bax, bu gözəl ultra hopdurucu kağız dəsmallar ki var, ekonomikdir. Mətbəxindəki silgilərə son deyirsən, mətbəxinə sun deyirsən, gözəl sevdam. Düz dedim? Bəli. Çox sağ ol. Sevda, inşallah o gün olsun sənin toyun olsun, gözəlim mənim. Maşallah, qonşularım da səni çox istəyir, çox ağıllı qızımızsan. Əlin, ayağın həmişə sunlu olsun. Çox sağ olun, çox sağ olun. Belə, sun şirindil baldızlarda olsun. Belə, sponsorumuza təşəkkür məqamıdır və tamaşaçılar, mən Pulmaxol haqqında sizə məlumat vermək istəyirəm. Havalar soyur, buruqlarımız soyuqluyur və öskürürük. Eləcə də əstəmaşaçılar, bax belə, öskürəyin tam qənimi olan, bax bu Pulmaxoldan mən sizə xəbər vermək istəyirəm. Hansı ki, həm böyüklər üçün var, həm də balacalar üçün var. Demək, nə inir?
pulmaksol ciyərlərdə olan, bronxlarda olan soyuq dəyməni aradan götürür. Belə ki, bəlğəmi rahatca insan xaric eləyə bilir. Onu da deyim ki, tərkibində şəkər olmadığına görə şəkərli diabet xəstələrdə pulmaksoldan qəbul eləyə bilərlər. Özünün ölçü qaşığı var. Həm balacalar üçündür, həm də böyüklər üçündür. Demək, gündə 3 dəfə yeməkdən sonra bax bunu qəbul eləyə bilərsiniz. Onu da deyim ki, əziz tamaşaçılar, demək, siqaret çəkən insanlar ki var, onların bronxlarını, ciyərlərini nikotinin zərərli təsirindən qoruyur. Evladın varmı? Bəli. Səliməm. Bəli. Gözəl Səliməm. Neçə evladın var? 2. Allah saxlasın. Bax, bu balacalar üçündür. Buyur, əgər soyuqlasalar, gündə 3 dəfə özünün ölçü qaşığı var, yeməkdən sonra verə bilərsən. Dadı yaxşıdır. Yəni, uşaqlar narazı olmayacaqlar onu qəbul eləməyə. Sən də öskürməyə başlasan, bu da böyüklər üçündür. Bir daha deyirəm ki, ölçü qaşığı var, gündə 3 dəfə yeməkdən sonra qəbul eləyə bilərsiniz. Çox sağ olun. Canımsan. Sağ olun. Düzdür, heç vaxt xəstələnmə, amma yenə də ehtiyat deyil, gidin yaraşığı. Bəli, çox sağ olun bir daha. Sən də dilə tutub alarsan. Belə, pulmaksolla öskürəyə son deyirik. Bax belə, şəhərimizin apteklərində satılır, eləcə də rayonlarımızın apteklərində satılır. Hər vaxtın xeyri Azərbaycan! Gözəlimin adı nədir? Adın nədir? Firuzə. Nə qəşək gözlərin var. Qəşək qızsan. Allah canım sağ olasın. Çox sağ ol. Gözəl Firuzəm, de görüm o nəyin əti idi belə, belə seçməli yerdin. Bildim. Qəşək yerindən. Nəyim? Baş əti. Bildim. Onu niyə seçməli yerdin biraz ora, biraz ora? Sümüklər var içində. Və ayırtıram, sonra qovururam onu ətə. Sonra qovuracaqsan. Qonşusan mı, qohumsan mı? Yox, həm qohum, bir kənd cəmatıyıq. Aşbazam burada. Həm aşbazdır, həm kənd cəmatıdır. Belə ki, bir-birlərinə əl yetirərlər, gözəl. İndi bizim bugün toyda buğlama, bozbaş, bir də aş yeməkləri hazırlayacaq. Bu isti yeməklərdir, qazan yeməkləri. Qalan da toyun öz bizim adətimiz var, kebabı var. Başqa yeməklərdir, məsələn, o kebabçıların işidir. Biz amma burada isti yeməklər, qazan yeməkləri hazırlayırıq. Qız nə qəşəng sakit belə danışırsan aramına. Adamın ruhu da incimir. Yox. Həyat yoldaşın sağdır. Deyirəm, nə qəşəng onunla danışırsan, hə? Kişi nə bezir, nə usanır. Yox, çox dığıldamıram. Bilinir də, elə bilinir. Çünki biz iş yoldaşıyıq axı. Yoldaşın da aşbazdır. Yox. Bəs necə? Necə iş yoldaşısınız? İş yoldaşıyıq da. Hə, bir yerdə işləyirsiniz. Hə, bir yerdə işləyirəm. Hə, maşallah. Yox, deyirəm ki, bəzi qadınlar var ki, hə, danışırsan, da kişinin başını beynini aparır. Əziz tamaşaçılar, bu da buğlamadır. Demək, bu mal ətindən olan buğlamadır. Analarımız bişirib, var olsunlar. Bəh, bəh, qəşəng. Hə, tərəvəzli, pomidorlu, biberli. Belə, bu mal ətindəndir. Və əziz tamaşaçılar, bu ikinci qazanda gördüyünüzsə, quzu ətindəndir. Bax belə qəşəng. Hər zövqü, hər damaq dadını nəzərə alırıq. Bəziləri mal ətinin buğlamasını xoşlayır, bəziləri quzu ətinin buğlamasını xoşlayır ki, bax belə iki növdə bax belə buğlama verəcəyik. Eləcə də o biri qazanda da, o da quzu ətinin buğlamasıdır. Əziz tamaşaçılar, burada da bax belə aşqarasının belə deyim də kişmişidir, qaysısıdır. Əti də qovuracaqlar, düyünü də dəmə qoyacaqlar. Gör nə qəşətdir, qızılı, qəşəng. Təbəşdir. Bax belə samaşaçılar, burada da bozbaşın kartofudur, qəşəng. Kartofu ayrıca bişirib qoyuruq, soyutma kimi, duzun istiyotunu atıb. Sonra bozbaş çəkəndə onu əlavə eləyib. Tez, çəkirsə. Belim qırıldı tez. Qolum qırıldı. Samaşaçılar, bu da aşın aşqarasıdır, bax, şabalıdır, əti, alçası, albuxarısı, bəh, bəh, bəh. Çətin qutardın tez elə. Dağdarıb tez. Kəri kömək. Kəri köməkli qırıldım. Çirpi, çirpi. Uy barmaqlarım. Hələ bizə azaddır. Bəbəbəbəbə danışırım. Qəşək. Hə, bu da noxuddur. Qoyurum qaldıra biləcəm. Yox, yox. Yox. Bu da noxududur, qəşək. Ləzzətdir. Bəh, bəh, bəh.
Necədir? Hə? Adam sizi töksün cibinə eləyir. Toy çəyməz, elə baxır-dağır. Noxud yesin. Əla. Mal buğlamasıdır yenə. Bax belə hazırdır. Bəh, bəh, qızılıdır, ona bax. Yemək adamın üzünə gülür. Bəh, bəh, ləzzət. Təbəşdir. Qabıqlı-qabıqlı qaynatdığınız kartof nəyin kartofu? Güləçin. Kebabçılar üçün hazırlayıb verəcək, lilə hazırlayacaqlar onu. Sənə tapşırıblar? İndi borcumuzu da kömək eləmək. Lüləyə vuracaqlar onu. Yumusuz qaynadırsın. Qoyub qaynatmış, indi soyub təhvil verəcək kebabçılara. Əziz tamaşaçılar, kartof lüləsi üçündür. Əziz tamaşaçılar, bax bu gördüyünüz də buğlamadır. Malın buğlanmasıdır. Gəlindən gözlədiyin nədir? İstəyirsən nətər gəlin olsun? Özüm kimi gəlin olsun. Həm qızım, həm gəlinim. Hamı, balaların. Özün nətər gəlin oldun, Vahidin anasına? Nə bilim, o yüzden. Baldızdan soruşacam, iyi. Soruş. Bayaq baldızdan soruşdum, iyi. Burada deyil, gəlməyib elə. Hə, axşam. Yalanımı nətər çıxartdı. İstəyirdim araya girim, aranı vırım. Güzəlim mənim. Rəmziyə xanım, Şöylə xanımın baldızı, hə? Bayaq aranıza girmək istədim. Şöylə üstümə bir şığıdı. Ola bilməz, biz mehribanıyıq. Deyirəm ki, baldız səninə qeybət elirdi, deyir, yalan danışma, baldız burada yoxdur hələ. Sanki yox, bizdə mehribançılıqdır. Gəlinlər var, baldızı yoxdur, baldız yoxdur, ha. Beş qardaş, evdə beş gəlindilər, deyirəm ki, baldız sənə qeybət elirdi, doğrudan. Unudur ki, baldızı yoxdur bunun. Tərcəzə gedəndilərsə. Yox, yox, biz mehribanıq, Allah xoşbəxt diləsin bəyimizə də, qardaşımın oğludur, yarayanlardan olsun, ayağı düşərli olsun gəlimizin. Ailəlisizmi? Aha, bəli. İnşallah ki, o gün olsun ki, özünüz qaynana olasınız. Bilmirəm, oğuldan, qızdan kiminiz var? Hə, bir gözəl qaynana olacaqsan, maşallah. İnşallah. Şöylə xanım dedi ki, baldızlarımı çox istəyirəm, elib ki, bacılarımdır da. Hə, bu mehribançılığın, belə deyim də, özülünü, özəyini kim qoyub? Baldızlar qoyub, qardaş qoyub, yoxsa elə şöylə, özü elə gələndən belədir ki, sizi bacı gözündə gördü. Gələndən sonra elə olur da, mehribançılığı gəlin yaradır. Qardaş nə də olsa,
səhər gedir, axşam gəlir. Əsas evdə gəlindir. Məsuliyyəti gördün nə tərəddü boynuna? Demir ki, baldız yaradır. Buyur da görün, bir bacı, bir baldız dilindən nə çıxacaq? Cəmilənin baldızı, İsmailin də bacısı. Əsas odur ki, Cəmilənin belə deyək, qədəmləri xoş olsun, mübarək olsun. Yəni Allah xoşbəxt eləsin daima. Yəni sağlıqlı ömür yaşasınlar. Amin inşallah. İnşallah. Çox gözəl. Sağ ol, xanımım, xatınım. Çox sağ olun, çox sağ olun. Dünya bizim, həyat bizim, gəlsinək bu aləmi. Bu yerimiz, belə ötsün, anıl kimi, rüya kimi. Dünya bizim, həyat bizim, gəlsinək. Can, sağ olun. Keyfim. Çaya siz baxırsınız. Deyirəm ki, Günel xanım hər yerdə kişilər. Gələn kim deyəcək, sizdə qadın deyini bizə. Baxıram da hər gün verilişi və. Deyəcək, burada qadındır. Həs tamaşaçılar, gördünüz, bax, anamızın dediyi kimi. Hər yerdə çayçılar kişilər olur, burada isə xanımlardır. Əla, qəşək, bəh. Vah, bəh, samamarın tüsü nə gözəl. Çay qəşəng olur mu? Verəcəm bir daha sizə, bir qəşəng çay verəcəm, pür rəngi. Canım sənə çox sağ ol. Qəşəng. 1, 2, 3, 4, 5, 6, 7, 7. Çoxdur, içəridə də var nə qədər. Çox olur da. 7 samavar, çay. Soq işilmirək kənd həyatında, bu da ancaq çaydır da. Elə bir ki, şirəyə elə üstünlük vermirlər, hə, çaya. Fərqi yox, kişiyə də qadına da. Yox, deyirəm, şirə, şirəyə. Hə, yox, yox, bu da soyuqda, bayırda, çöldə oturacaqlar, çalığı bir yerdədir. Ona gəl, ancaq çay. İçəcəklər, isinəcəklər. Nə qəşən çayda. Rəngi. Aralı sizin çayda dəmləyəcəyimi ver sonra. Final çayından verəcəyəm. Onu dəmləyə verəcəyim də sizə hələ. Baxıram da belə hamısı bir və bir izləyirəm ona görə. Samavarı kim qaldırdı qoydu daşın üstə? Köməklədilər də. Eləmi? Hə, köməklədilər. Maraqlıdır, nə əcəb belə toyda, məsələn bu kətdə çayçılar xanımlardır. Bizdə elədir, adət elədir. Rəhmətliyin balası, denən kişi nə bilir çay dəmləməyi. Qeynədir qoyur oraya. Yoxsa nədir, yoxsa nədir. Çox sağ olun. Düz bax, belə bir efirə baxaq, qəşək. Gözəl göçək gözlərim var, niyə belə başını aşağı salırsan, qəşək? Nə bilim? Gözəli mənim, həmişə toyda. Sağ ol, çox sağ ol. Bu gecə yum gözlərini, xəyalına gəlim, gedim. Darıxıram, heç olmasa, bir üzünü görüm, gedim. Alacağın bu cansa, onu sənə verim, gedim. Baş sponsorumuza təşəkkür məqamıdır. Belə ki, dadlar dadı, süfrələr yaraşığı, məclislər yaraşığı, susuzluğumuzu bir andaca yox eləyən ətirli, dadlı, çeşid və çeşid olan bizim baş sponsorumuzdan ləzzətli tamlı final çayları, bayaqları dili ilə istədi bizim kebabçı qardaş ki, dedi, bir final, hanı deyir finalım? Bəli, ləzzətli final... çaydır. Aha. Ona görə də istədim. Hə, deyir ki, gəti deyir, arvadla gedim içim. Buyur, bu final çayı sənin olsun. Çok sağ olun. Sağ ol. Final çayı əladır. Çay xor Şirvan qardaşım. Belə, sponsorumuza təşəkkür məqamıdır. Sun hər evdə olsun, sun həyatımız gözəl olsun. Və əziz tamaşaçılar, mən də istəyirəm ki, elə toyun səbəbkarı olan gözəl şöyləmə də bax bu sun salfetlərindən hədiyyə verim. Çünki iki gəlin qaynanasıdır. Bir də gördün, gəlinlər elə söz dedi ki, həmişə dediyim kimi də qaynananı tər bastı. Bay, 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 bay. Belə ki, əziz tamaşaçılar, istəyirəm ki, elə sundan olan, bax bu yeni qablaşdırmada olan qara qutuda olan dəsmal ki var, dəsmallar ki var. Bax, bu yeni, sunun yeni qablaşdırılmasıdır. Hansı ki, bunu şöylə xanıma verim, şöylə xanım götürün, ipək zərifliyindədir. Can, götürün, götürün. O sizin olsun. Bax, altdakı da o da sizin olsun. Özün yaman yer atır, yox. Sonra sundan olan, ultra hopdurucu olan, bax, bu ekonomik olan kağız dəsmalar. Bu da sizin olsun, götürün onu. Ay, sağ olun. Sonra sundan olan, bax bu dörd dənəli olan, yenə də ekonomik olan ultra hopdurucu kağız dəsmalar, bu da sizin olsun. Birində dörd dənədir, birində iki dənədir. İki dənə gəlinin var da, düzdürmü? Gör indi hansı sənə özün çox istətdirsə, dörd dənənin ona verərsən. Çox sağ olun. Canımsan. Çox sağ olun. Hər zaman hədiyyəli olasın. Çox sağ olun. Gözündə aydın olsun. Çox sağ olun. Canımsız. Belə, sun hər evdə olsun, sun hər qaynana gəlinindən yarısın. Necədir? Həla. Sun hər evdə olsun, sun
gözəl rəhiləmdə də olsun. Gözəl rəhiləmdə toya gələn kimdir? Bibisi qızı. Ay, sağ ol. Hə, bay. Və bibi qızına birinci. Belə ki, tamaşaçılar, toya gələn bibi qızıdır. Bax, üstdəki sənin olsun gözəlim, götür. Belə ki, yeni qabaşdırmadadır. İpək zərifliyində olan salfetdir. Həm avtomobilinə qoya bilərsən, əgər varsa, və yaxud da ki, süfrəndə istifadə edə bilərsən. Üstdəki də sərin olsun, sevinəcəksən. Və gözəl rəhiləmə sundan olan, ekonomik olan, bax bu ultra hopdurucu olan kağız dəsmalları da verim. Mətbəxdəki silgiləri sundum, mətbəxinə sundum. Bu da sənin olsun, Göyçəyim. Çox sağ ol, Allah razı olsun. Təşəkkür edirəm. Sən sağ olasan. Bax belə, sun hər evdə olsun, sun hər gözəl gəlinimdə olsun. Təşəkkürlər sun. Çox sağ ol. Sən sağ ol. Sponsorumuza təşəkkür məqamıdır. Belə ki, Pulmax ol, əziz tamaşaçılar, həm böyüklər üçün, həm də balacalar üçün. Havalar soyuyur, soyuyanda da bronxlarımız da soyuqluyur və öskürməyə başlayırıq. Və bir də görürsünüz ki, bəlğəm adamı boğur. O ciyərləri, o bronxları bəlğəmdən həmən xilas edəcək. Bax, bu Pulmaxol var ki, şəhərimizin, rayonumuzun, kəndimizin apteklərində satılır. Və bax, burada olan gözəl, xanım xatın gözəl gəlinimə də mən bu Pulmaxoldan verim. Balaca balası da var, maşallah, Allah saxlasın. Həm böyüklər üçündür, gözəlim. Bax, bu üstdəki qırmızı qutuda olan. Buyur. Çox sağ olun. Elə əlində saxla, mən danışım. Çox sağ olun, qışın tələbatı. Qırmızı qutuda olan Pulmaxol böyüklər üçündür. Yaşıl qutuda olan Pulmaxol balacalar üçündür. Tərkibində şəkər olmadığına görə şəkərli diabet xəstələri də bu Pulmaxoldan qəbul eləyə bilərlər. O cümlədən siqaret çəkən insanların bronxlarını, ciyərlərini nikotinin zərərli təsirlərindən qoruyur. Özünün ölçü qaşığı var, gözəlim. Gündə 3 dəfə yeməkdən sonra qəşəng belə durum ki, gözəlliyin dişsin. Özünün ölçü qaşığı ilə gündə 3 dəfə yeməkdən sonra qəbul eləyə bilərsiniz. Çox sağ olun, Allah razı olsun. Bu yəni bizim evimizdə yəni hər zaman olan bir dərman preparatdır. Çox sağ olun, sağ olun. Belə. Və onu da deyim ki, uşaqların və qocaların əlinin, gözünün, boynun çatmadığı, gözünə dəymədiyi bir yerdə saxlayın. Əlbəttə ki, sözsüz. Çox sağ olun. Sağ olun, çox sağ olun. Belə, Pulmaxolla öskürəyə son deyirik. Hər vaxtın xeyri Azərbaycan. Ramin qardaşım, xoş gəldik. Salam, xoş gəlmişsiniz. Həmişə toyda, büsatda olasınız. Allah sizə can sağlığı versin. Amin inşallah sizlə bağ. Həm sizə toylardan əskik olmayasınız. Çox sağ ol, çox sağ ol. De görüm, hansı kebabları verəcəksən? Bugün bizdə inşallah lülə olacaq, tikə, içalat, balıq, dana bastırması, kartoşka püresi. Neçə nəfərsiniz? 4 nəfər olacaq inşallah. Burada biraz toylar ağır keçir. Həddindən artıq çox ağır olduğuna görə burada tək işləmək mümkün deyil. Bəli. Pulu da 4 nəfərə böləcəksiniz? Bəli. Kimə çox düşəcək? Hər halda mənə. Hər halda mənə. Atam olub sənətkar. Hazırda bir 25 dənə şagirdi var. Hamısı da bu işdən çörək yiyir, pul qazanır, balalarını saxlayırlar, ailəsini saxlayırlar. Allah həmişə sizə can sağlığı versin ki, belə bir toyları, büsatları işıqlandırasınız, efirdə göstərəsiniz. Allah sizə can sağlığı. Xoş gəlmişsiniz bir daha. Çox sağ olun, var olsun elimizin, obamızın gözəl, mehriban insanları. Çünki çox oxuyan çox bilməz, çox gəzən çox bilər. Biz də gəzirik, görürük, hər yaxşı insandan yaxşı nəsə götürürük. Yəni var olun. Siz yaxşısınız ki, biz də yaxşıyıq. Allah köməyiniz olsun. Xoş gəlmişsiniz. Təşəkkür. Faik qardaşımı xoş gördük. Sağ olun, xoş gəlmişsiniz. Həmişə sordadılısınız. Təşəkkür. Sağ ol, belə toylara gələsiniz. De görüm, bax, kebabçısan yoxsa kebabçının köməkçisi? Sən mi kebabçı, mi kebabçının köməkçisi? Var. Şimdi pulu alanda köməkçi kimi alacaqsan, yoxsa kebabçı kimi alasın? Sağı yoxdur. Hansını verəcək sənə, Ramin? Hə, baxacaq onu. Kimin fəaliyyətinə baxacaq onu, yoxsa sənin? Sağı yoxdur.
fərqi yoxdur. Pulu bəri başdan alırsan yoxsa sonra? Bəri başdan alıram. İndi hansını almırsan de görüm. Hə, indi hələ almamış olə. Onda sonra alacaqsan. Hə, onda sonra alacaqsan, düzdür? Saat 8-dən burada yox işləyir, orada indi saat 1-ə ancaq qutaracaq, 12-ə 1-ə. Cibin dolu olsun, şişində ətli olsun. Sağ ol, çox sağ ol. Necədir? Yaxşıdır. Balalarına görəsən. Çox sağ ol. Xoşbəxt olsunlar. Təşəkkür, sağ olun. Çox sağ olun, iştirak edəcəyiz. Hamınız xoş gəldiniz. Sağ olun, sizin nəbələrdən görəsiniz, nəbələrdən görəsiniz. Sizin nəbələrdən, sizin nəbələrdən. Allah xoşbəxt biləsin. Xoşbəxt olsun. Xoşbəxt olsun. Cəmiz baylar üçün olsun. Gözləri aydın olsun, oğullu qızda olsun. Allah can sağlığı versin daim oğluna. Tərifə xanım, maşallah olsun ki, siz qonşudan razı, qonşu sizdən razı. Elədir, yaxşı qonşu, uzaq qohumdan deyir, yaxşıdır. İndi qonşularıma göz aydınlığı verirəm. İsmaili bir daha təbrik edim, xoşbəxt olsunlar. Amin, həmişə səmaları belə açıq olsun. O gün olsun ki, nəvələrdən görəsiniz. Sağ olun, Günel xanım, xoş gəlmişsiniz. Sağ olun. Sağ olun. Nuru müəllim, qonşusunuz. Hə, belə ki, özdə necə qonşu? Biri var, qonşunun adı qonşu olur, biri var ki, elə dadın da çıxardır, qonşunun. Maşallah, elə siz Vahid dayınla, bax, belə qonşulardansınız. Bu toy olan İsmail, bu həyətdə böyüyüb. O qədər, deməli, səmimi, gözəl insandı ki, mən bilirsiniz nə tərdir, mən bu kəndə niyə bağlanmışam? Bu şəhərin mühitindən niyə qaçıram mən? Burada bilirsən nədir? O qədər təmiz insanlar, ürəyi təmiz, özləri təmiz, gözəl, səmimi insanlar var. Ona görə mən bunlarla oturmaqdan, oturub söhbət eləməkdən, bir çay içməkdən zövq alıram, ləzzət alıram. O İsmail də ki, mənim elə bir kiçik oğlumdur da, elə bir ki, bax, belə oğlandı. Mən onun toyunda olmaya bilməzdim. Bu gün mən məsələn, belə Allahdan deyilə havadır ki, unikallı bir havadır da, gözəl havadır. Günəş məni sevir ona görə. Hə, Günəş həm sizi sevir, həm də bizi sevir. Ona görə Allah mübarək eləsin. Allah onun valideynlərinə göz aydınlığı verirəm mən. Allah onlara can sağlığı versin. Biz həmişə bir həyətdə yiyirək. Elə onlar da bizə, biz də onlarda ən çox gəlirlər oturuq. Mən onlardan zövq alıram. Ona görə də mən birinci növbədə sizə təşəkkür edirəm. Çox-çox təşəkkür edirəm ki, bizi siz yenə də birləşdirdiniz. Bizi daha da isinişdirdiniz. Bizi daha da birləşdirdiniz. Çox sağ olun. Subaylar çox. Subay Allah razı olsun. Sizə xoş gəlmisiniz. Hə, qohumlardır, qonşulardır. Qonşularım. Hə. Qonşular niyə indi gəlir bəs? Yox, bu... Niyə işləmirlər? Ola hələ... Dava salmaq istəyirəm. Ola hələsini öz vəzifəsi var. Ola... Ayırmışsan görəcəklər. Ola... Bəli. Nəyə baxacaqlar onlar? Sıqlada. Ambara. Ambara. Açarım vermirsən mi? Açar mənə. Bu, dünən... Bir həftədə deyilən məndə də. Bir həftədə məndə də var. Əslində, bu çox bir etibarlı söhbətdir. Ya. Etibar söhbəti var ha burada. Qırmızı bağlamışam, bundan yetməsin deyənə. İtəndə asan tapılsın. Yoxsa sonra dava salar ki, qəsdən itirmişsən. Sonra sübutləmək olmur da ona. Balalarınızdan görəsiniz. Çox sağ ol. Allah xoşbəxt etsin. Subaylardan görsün. Hər zaman belə mehriban qonşu olasın. Amin Allah, amin Allah. Xoş gördük qardaşım. Çox sağ ol, siz də xoş gəlmisiniz. Allah sizə can sağlığı versin. Həmişə şadlıqlar çəkəsiniz. Vahid qonşumu da Allah can sağlığı versin, gözü aydın olsun. İsmail qardaşımı da Allah xoşbəxt eləsin. Allah. Tamaşaçılar demək dayı arvadıdır. Allah üzər... xoşbəxt eləsin. Oğullu qızda olsunlar. Amin. Bütün subaylara qismət olsun inşallah. Amin inşallah. Balalarından görəsən. Sağ ol, çox sağ ol. Çox sağ ol. Allah. Əziz tamaşaçılar, bax belə üzəriyin havasıdır. Bəh bəh bəh. Nə doğrudan nə gözəldir ha. Yüngülləşdirir qəşəng.
Hə, bunu bizim dədə-babalarımız nə zamandan sınıb sınaqdan çıxarıblar, hə, qədimlər. Bu alimlər, Amerika, Avropa alimləri bunu hələ indi icad eləyiblər. Nəvələrindən görürsün, nəvələrindən görürsün. Siz də xoş gəlmiş günlər xanım. Təşəkkür, sağ olun. Bizim kəndimizə həmişə toylara gələsiniz. Biz sizi həmişə televiziyada izləyirik. Sağ olun, var olun, həmişə toylara gələsiniz. Oğullar dostu, bəs ataları necə? Güzələr, əvvəldən münasibətimiz yaxşı olub. Onu da oğullar davam etdirib. Oldu, sağ olun. O gün olsun, nəvələr davam etdirsin. Bir dənə arzumuz, xoşbəxti arzu veririk. Gözəl Yasəmənim, gözəl ətirlim. De görüm, şöylə sən nəyin düşün? Baldızım. Baldızım. Nətər baldızdı? Çox gözəl. De görüm, özü əlin ağdan qarıya vurur? Vurur, vurur. Qısa siz işlədir? Yox, özü də işləyir, biz də işləyirik. Əl bir olub işimiz edir. Canayır. Üzəri kim dedi ki, yandı tez apar, havasını ver, gözə gələrik. Elə hamısı. Gözəl, gözəl. İkiniz avan da olsun, balalarından görəsin. Allah xoşbəxt eləsin, sənin də xoşbəxt olasın, xoş gəlmişsiniz. Çox sağ olun. Təki belə şadlıqlar da olasın. Bu da gəlinimizin xınasıdır. Axşam vurmuşuq. Nə gözəldir, baxın. Hər kəsə yaraşır ha, xına, bax, nə qəşək. Hər zaman xınada ola Azərbaycan. Nə gözəl, maşallah. Amin, gözəl, amin. Gözəl. Sağ olun, xoş gəlsin, çox mübarək, xoşbəxt olsunlar. Xoş Allah bərəkət versin. Xoşbəxt olsunlar. Xoşbəxt olsunlar. Allahımdan görürüm. Final çayları, verişin sponsorları, sun təmizlik kağızları, Pulmaxol. Je me souviens en moi, je n'avais que toi. Je me souviens en moi, l'enfance ne s'oublie pas. Je me souviens en moi, en moi, en moi. Je me souviens y'en a, je n'avais que toi. Je me souviens y'en a, hier est toujours là. Je me souviens y'en a, y'en a, y'en a.